Salam əziz izləyicilər. Mən sizə növbəti kürəmi təqdim etmək istəyirəm. Kürəmiz demək 2.70-in 85-ədir. 2 fasulyadan ibarət təmşək kimi. Yenə bunun içində pizza, çörək, quzu da sığardacı, toyuq, nəsə pişirə biləcəksiniz. Demək, qapı oda davamlı rənglə boyanır. 2 izolyasiyalıdır. Şüşəsi 700 dərəcə, 1000 dərəcə qədər termo dözür, istiliyə dözür. Üstündə qızdırıcı cihazı, qızdırıcı göstərmək üçün cihaz qoymuşuq. Bu havalandırmasıdır. Uzaqlamasıdır. Biz bu materialların hamısını sarayda yerləşən Sənan qardaşımızdan almışıq. İnşallah əlaqə nömrələrini Sənan qardaşım çəkəcək. Sizinlə yenə tarif sayılır. Gələn işlərimizdə təşkil edəndə görüşənə qədər. Sağ olun.